Mətnən arzular. Adı yazılı be. Mən yazıram. Haqsın. Getdim. Bunlar 2018-ci ildə evlərindən məcburi şəkildə çıxarılmış Sovetski sakinləridirlər. Bax, bu ərazidən bu insanlar çıxarılıblar. Məcburi şəkildə didərgin salınıblar. Müxtəlif təzyiqlərə məruz qalıblar. Evlərinin qiymətləri düzgün qiymətləndirilməyibdir bu insanların. Etiraz əlaməti olaraq müxtəlif instansiyalara müraciət ediblər. Son instansiya olaraq Mehriban xanıma müraciət üçün yığışıblar. Müraciət ərizəsi yazılır burada. Etirazlar da bundan ibarətdir ki, hər kvadrat metr üçün 1250 manat pul verilibdir bu insanlara. Əsas kompensasiya olaraq insanlar buna etiraz edirlər. Evlərinin düzgün qiymətləndirilməsini tələb edirlər hər kvadrat metr üçün. Bunun üçün də xanıma müraciət ərizəsi yazılır. Və eyni zamanda inflyasiyayla əlaqədar əlavə olaraq kompensasiya tələb edirlər. Əsas kompensasiyanın 10% olaraq. Ayıb da danışmaq istəyirsən? Kimlə? Deyə danış da problemi bir dinləndə. Problemin nədir sənin? Nə üçün gəlmirsən bura, Arif dayı? Sənin tələbin nədir? Pul istəyirsən. Pulu nə üçün? Pulu elə belə vermirlər ki, adam Arif dayı. Tələbin nədir Mehriban xanımla? Nə istəyirsən? Mehriban xanımla tələbim odur ki, İstəyim. Şəraitim yoxdur. Bəli. Maşını satdım, oğlanlarıma ev aldım 8 dəfə. Arif dayı, burdan sən çıxanda kvadrat metrin uyğun sənə pul verdilər kvadrat metrin? Yox. Nə verdilər? Əcvara məlim demədi, damdan ölçməlidirlər. Bəli, bəli. Gəldilər, içərdən işıq yandırır, ölçdürər. Həkəmamın pulunu da düzgün vermədilər. Xoş gəldiniz. Rahat evi alabilmirsən mi öz varif dayı? Borcum içindeyim də. Sosial vəziyyət tamamilə ağırlaşıbdır insanlarda. Bəli, insanların sosial vəziyyəti tamamilə ağırlaşıbdır. Görək, burada başqa kim danışmaq istəyən var burada? Bu Mehribana gəlir. YouTube-a qoyacaq bunu. Ya da təxmini rəng gələrsən. Hara girsək? Nə yazmışam? Danışmaq istəyirsən, buyur. Danış, danış. Nədir? Orada qoçuq. Vəziyyət qalıbsın. Çıxaq gedək. Danış. Nə üçün gəlmişsiniz? İstəyiniz nədir xanımla? İstəyimiz nədir? Borcumuz, xərcimiz var. Kompensasiyamızı istəyirik. Sizi qane elədim mi? Hər kvadrat metri 1250 manatdan hesablama əsas kompensasiya. 1250 manatdan hesablanıb da əsas kompensasiya. Yox, yox. Qane eləmədi. Yəni bizim ərazi olaraq 1250 manat sizcə düzgündür? Yəni bizim necə? Bazar qiyməti. Bazar qiyməti 2000 qeyri 100 manatdır. Aynen. 2500 manatdır. Amma bizi çıxardıblar 1200-dən, 700-dən, 800-dən. Harasa bir az hündürdü, ara 1500 verir. Qalan hər yer yəni aşağı qiymətdən verilir. Ev almışam, sözün düzü. Borcun içindəyəm. Bu dəqiqə 24-25 min borcun içindəyəm. Sosial vəziyyət insanlarda tamamilə gərginləşibdir. Ona görə də kompensasiyalarımızı versinlər ki, heç olsun borclarımızı qaytaraq. Bəli, buyurun xanım, siz buyurun, öz fikirlərinizi söyləyin. Sizin probleminiz nədir? Hər halda problem var ki, gəlmişsiniz. Buyurun, buyurun xanım. Mənə az veriblər, məni qane eləmir. Mən gedib Suraxanaya çıxmışam. Nə qədər az veriblər, nə üçün? Çünki şəhərdə yaşayan adam, nə gitsin Suraxanaya? Şəhər cəmaatı. 25 ildir bu Sovetskidə yaşayan adam nə gitsin? Siz Mehriban xanıma müraciət edərək nə istəyirsiniz? Mən onu istəyirəm ki,